xəstələnəndə yeyə biləcəyiniz 11 faydalı qidadır. Yeməklər yalnız bizi qidalandırır, yoxsa şəfa tapmağa kömək edir. Təəccüb edənlər üçün xəstə olduqda yeyilə bilən 11 faydalı qida. 1. Avokado. Mətbəxlərimizdə yeni bir yer tapmağa başlayan avokado yaxşı lif, vitamin və mineral mənbəyidir. Demək olar ki, bədənin ehtiyacı olan hər şey avokadoda mövcuddur. 2. Toyuq bilyonu şorbası. Toyuq şorbası maye, kalori, protein, vitamin və mineralların yaxşı bir mənbəyidir. Ayrıca təbii bir həlledici maddədir, yəni öskürək və burun tıxanıqlığına səbəb olan hüceyrələri blok edə bilər. 3. Ət bulyonu. Toyuq şorbası kimi bulyon da xəstə olduğunuz zaman istehlak edilə bilən əla bir qidadır. 4. Sarımsaq. Sarımsaq bakteriya və viruslarla mübarizə apararaq immunitet sistemini gücləndirir. 5. Çay. Xəstələnəndə sizin üçün yaxşı olacaq içkilərdən biri də çaydır. Hətta bu dövrdə bitki çayları daha çox istifadə olunur. Çayın tərkibindəki bəzi maddələr toxunulmazlığı gücləndirməyə və bərpa xüsusiyyətinə malikdir. 6. Bal. Antibakteriyal xüsusiyyətləri sayəsində qədim Misirdə yaraların sarılması üçün istifadə olunan bal immunitet sisteminə güclü təsir göstərir. 1 stəkan isti süd, su və ya 1 stəkan çay ilə təxminən yarım çay qaşığı bal qarışdırın. Bu qarışıq boğazınızı nəmləndirir və öskürəyi sakitləşdirir. 7. Zəncəfil. Zəncəfil ürək bulanmasını aradan qaldırmaq üçün çox təsirlidir. Eyni zamanda iltihab əleyhinə və antioksidant təsir göstərir. 8. Banan. Bananlarda yüksək miqdarda lif var. Banan, ishal varsa, yeyə biləcəyiniz ən yaxşı qidalardan biridir. Çünki o, ishal xəstəliyini aradan qaldırmağa kömək edir. 9. Yulaf əzməsi və yaxud da Gerkules. Yulaf əzməsi immunitet sistemini gücləndirmək və qan şəkərinə nəzarətdə daxil olmaqla bir çox faydaya malikdir. Eyni zamanda həzim sistemində iltihaba qarşı müalicəvi rol oynayır. 10. Qatıq. Qatıq kalsiumla zəngindir və bir çox vitamin və mineral ehtiva edir. 11. Somon. Somon əla bir protein mənbəyidir. İltihabla mübarizə aparan və toxunulmazlığı gücləndirən omega-3 yağ turşuları ilə də zəngindir. Somon